10 gündən, 20 gündən bir gərək mən 10 manat verəm, su gətirdim. Haradan alayım mən aldığım 150 manat pensiya. Onu da suya verim, mən iğnəm var, dərmənim var, mən şəkər xəstəsiyəm, buraya liniyada çəkməli hökumət. Özümüz aldıq, qurbaçını da, özümüz çəkdirdik, özümüz düzəltdik, bircə gün buraya su gəldi, bircə gün. Qazax rayonunun əksər kəndlərində, istər yayda, istərsə də digər vaxtlarda su problemi əsas problemlərdən biri olaraq qalır. Rayonun ən böyük kəndi olan Daşsalalıda isə vəziyyət daha pisdir. Kəndin sakinləri uzun illərdir ki, içməli suya həsrət qalıblar. Hətta kənd sakinləri su maşınlarının səsindən tanıyırlar. Bizim günahımız nədir? Biz yazıq duyuruq. Nədir bizim günahımız? Sizin əsas probleminiz nədir? Bizim problemimiz belə burada biz ilan kimi yanırıq bu düzərdir. Bizim günahımız nədir? İllərdir ki, içməli suyu pulla alan sakinlər hər ayın sonunda məvacibin müəyyən qədərini məhsus almaq üçün kənara qoymalı olur. Təxminən bir 10 il bundan qabaq biz özümüz cibimizdən pul verdik, turba aldıq. Su çəkdik, gətirdik bura kəndə. O da cəmi uzaq başı gəlirsə 1-2 gün. Gəlirəm bulaqdan bir ton su gətirirəm. Bax o qoyunları suluram. Su gəlmir. Bəs suyu hardan alırsınız? Heyvanlar nə ilə suluyursunuz? Bulaqdan gətirirəm, bulaqdan. Xüsusən yayda sakinlərin vəziyyəti ağır olur. Çünki su maşınları bir çən suyu çox baha qiymətə, 10-15 manata gətirirlər. Siz bir kənddə yaşayın, nə canı yanan var, nə günahlayan var, nə bizə həmdət qılan var. Hamımız 10 manatımızı verib su gətirib basenimizi doldururuq. Belə şey olar mı, nə qədər davam eləsin? Bəlkə mən 5 ləş qayıracam, bəlkə mən hava atan əlimdə qolumda su gətirəcəm evimə, içməyə. Nə qədər olacaq bu? Harası şikayət edirsin, xanım? Niyə eləyirəm ki, yəsi yoxdur mu ki kəndin? Baxmayaraq ki, rayon ərazisində 3 iri tutumlu su bəndi, Məzən bəndi, Abbasbəyli bəndi və Didəban bəndi var. Sakinlərin çoxsaylı şikayətlərinə baxmayaraq, yerli icra strukturları problemə bicana yanaşır.